Baş sponsor Badamlı Suları. Güzel geliyorlar şu an. Törtörü falan yerini ermeniler götürürler. Mesela ben onda bir mühazirada kalmışam. Polis saxlayıb bir hardan gelsin. İstər yaralını çıxartmaq mənə çətin gəlmirdi. O kimisə ayağını sarmaq da çətin gəlmirdi. Körpün üstünə çıxıb camaat əlin qoyub alında ya sən müharibəyə baxırdın. Erməni ordusu üçün və yaxud da ki bizim hansısa bir şəkilin lokasiyonu o qədər də önəmli sayılmamalı. Yəni erməni ordusunun o istiqamətdəki kameraları mükəmməl işləyirdi. Ayın 27-si artıq səhər-səhər idi, tezindən artıq mən durdum tərtər istiqamətinə. Belə çat-çat artıq başladı. Artıq başlayandan sonra hər şey yəni nə qədər dəqiqliyimi də bildim ki, yəni artıq nələr artıq bir müharibə. Çünki bəzi adamlar elə bilir ki, lokal döyüşlər olacaq. Mən sizə bir şey deyim də, mən lokal döyüş gözləmirdim. Çünki mən geniş miqyaslı olmalı idi bu və faktiki olaraq da elə oldu. Mən ilk günlər biraz yəni, söhbət ayın 27-si, 28-i, 29-u hardasa ilk günlər biraz xaotiklik var idi. Yəni çünki insanlar nə baş verdiyini anlamırdı. Bəzilərində biraz qorxu var idi, bəzilərində nə mənada qorxudur? Məsələn də ay biz informasiyalar o qədər pis yayılmışdı ki, ay birdən gəlib buranı da işğal eləyərlər, nə bilim, ne eləyərlər, satqınlıq, nə bilim falan. Həm də bir erməni ordusu mifi yaranmışdı. Bir mif var idi. İnsanların arasında bir xaos var idi. Və çox maraq, artıq bəzi məsələlər həll olandan sonra artıq polis öz işini görməyə başladı. Postlar falanlar qurulubmuş, nə bilim falan. Digər qurumlar falan. Artıq bir müddətdən sonra baxdıq ki, aha, tamam fərqlidir. Və o internetin vurulma məsələsindən sonra həqiqətən də yəni adi dövlətin apardığı bir siyasət var idi. İki ağızdan eşidə bilirdik biz bunları. Prezident İlham Əliyev Twitter və çıxışları Hikmət Hacıyev işləyirdi və bir də Müdafiə Nazirliyinin rəsmiləri gündə çıxırdılar brifinqlər verirdilər. Əslində yəni, artıq Müdafiə Nazirliyi paylaşmış xəbəri paylaşırdı. Bəli, prezident paylaşırdı, yəni, Hikmət Hacıyev paylaşırdı. Yəni əslinə qalsa, yəni iki nəfər var. Bəli, iki nəfərin işi. Yəni bütün informasiya belə deyək də, cəmlənmişdi bir əldə. Bir əldə isə daha düzgün olar. Çünki zaten prezident işini görürdü. Məsələn, Twitter vasitəsilə və yaxud da ki çıxırdı xalqa müraciətlər eləyirdi və digər məsələ. Yerdə qalan məsələ nə olurdu? Məsələn, bir çoxları heç VPN-in nə olduğunu da bilmirdi, yükləyə bilmirdi, işləyə bilmirdi. O xüsusən o yataq yaradanlar falanlar olmurdu. Məsələn, gündə yenə də zənglər gəlirdi. Orada bu hadisə baş verdi, burada bu hadisə baş verdi. Hətta elə olub ki, mən deməli Tərtərin bu Marq Şaban tərəfdə olmuşam. Zəng eləyiblər ki, Tərtərin falan yerini ermənilər götürüblər. Deyirəm, məndən o tərəfə də artıq yoxdur da, yəni bu əskər başlayır, bizim əskər, ondan öndə erməni mövqələri var. Yəni bu necə yəni götürüb, yəni tərtər, məsələn, mən onda mühazirədə qalmışam. Belə həqiqətən çox gülməli bəzən şeylər çıxırdı ortalığa. Ona görə də zənglərin sayı hesab olunmurdu. Telefon elə gün orada 3 dəfə 100% zaryatka yığırdı, boşalırdı. Çünki dayanmadan zənglər gəlirdi. Yəni düz istər deputatlar olsun, yəni təkcə yəni belə deyək də, nömrəni kim bilirdisə, dost, tanışdan əlavə rəsmi adamlar var idi, dövlət deputatlar olsun. Bunlar hər gün demək olar ki, zəng gəlirdilər, nə bilim idi. Amma məsələn elə deyəcəm məsələn Aqil Abbas məsələn hər gün zəng gəlirdi. Səhər zəng gəlirdi ki, mən gecədən səhərə qədər olanı danışdım. Axşam zəng gəlirdi ki, səhərdən axşama qədər olanı danışdım. Deyir ki, qardaş, mən bilirəm, eşitmişəm. Mən bilirəm ki, düz deyəcəksən. Rahat deyirəm mən. Mən səndən eşidəndən sonra rahat deyirəm. Və açığı belə zənglər çox olurdu həqiqətən də. İndi biz bunu, amma məsələn indi sosial şəbəkədə bunu yaymaq məsələsi var idi. Biz internet yox idi. Sənə niyə məsələn xüsusi IP verməmişlər? Sən hərbi jurnalistsən. Mən heç yenə deyirəm, gödəkçə vermədilər, kaska, bronjilet heç bir şey verməmişlər. Yəni təkcə IP-ni boş verək. Deməli nəyin yerdik? Axı belə deyək də, axı sən bu dövlət həm Türkiyə xaricdə təhsil almışsan, təlimlər keçmiş adamsan. Yəni sıradan biri deyilsən də. Niyə görə Səxavət Məmmədən bu təminatı olmamalı idi? Valla açıq deyim də. VPN-lə işləməlidir məsələn, niyə görə Səxavət Məmməd VPN-lə işləmirdi ki? Təsəvvür eləyin, olduğumuz ərazidə ön hissədə ümumiyyətlə internet tamamilə yox idi. Bəzən özümüz gedirdik, bəzən də telefonları, məsələn də kimsə Bərdəyə və yaxud Ağcabədiyə gedərsə telefonları verirdi ora
telefonları ya söndürüb yandırırdılar, ya da ki uçaq rejiminə qoyub çıxardırdılar. Ondan sonra internet gəlirdi. Telefon əlimizə keçəndən sonra 2 saat, 3 saat təxminən vaxt olurdu. Həqiqətən əziyyət çəkirdik. Yəni internet məsələsində dəfələrlə zəng elədim ki, bunu düzəltmək olar, bunu bir şeylər eləmək olar. Amma yəni heç bir şey. Bu icazə məsələsinə gələk, məsələn, mən açığı 9 gün sonra mən bilmişəm ki, icazə sistemi var, nə bilim nə var. Mən Tərtərə girdim, Tərtərdən sonra yəni Murov istiqamətinə gedir, Tərtər, Murov. Açığı post falan da görmürdüm. Yəni bəzən elə yerdə gedib ilişib qalırdım orada falan. Bir günləri evə dedim heç olmasa gedim, yəni ən azından hamam qəbul eləmək lazımdır. Yəni insanıq da. Polis saxlayıb deyir, hardan gəlirsən? Deyirəm ki, bəs jurnalistəm, ərazidən gəlirəm. Deyir, kimdən icazə almışsan? Deyirəm, nə icazə? Yəni bunların çoxsundan da xəbərim yox idi da, yəni həqiqətən də. Daha sonra artıq bu icazə məsələsi həll oldu. Sonra Azərbaycan jurnalistlərinin adı o siyahıda olmadı, daha çox xaricilərin siyahıda oldu. Biri var ki, söhbət icazədən gedmir, rahatlıq yox idi. Yəni baxırsan ki, polis gəlir. Yox, mənə adiyyəti yoxdur. Məsələn, deyirsən ki, icazəm var, deyir, mənə adiyyəti yoxdur. Yəni belə deyək də, bürokratik əngəllər var idi. Yəni hər şey icazə ilə həll olunmurdu da. Ona görə də biraz mən çətinlik idi. Yəni hər baxımdan çətinlik idi. İstər ərazidə olmaq. Yəni inandırım sizi ki, məsələn, mən döyüş mənə o qədər çətin gəlmirdi. Və yaxud da ki, o mərmilərlə sağa düşdü, sola düşdü, onlar mənə o qədər çətin gəlmirdi. İstər yaralını çıxartmaq mənə çətin gəlmirdi. O kimisə ayağını sarmaq da çətin gəlmirdi mənə. Amma bu məsələlərlə işləmək həqiqətən çox yorucu idi. Bir gecə məni apardılar, saxladılar. Çox anlamsız bir şeyə görə saxladılar. 3 saatdan sonra mənə dedilər ki, qardaş, sənin icazən var imiş, əslində qalsın. Deyirəm sizə, deyirəm axı mənim icazəm var da. Mənə görə Azərbaycanda ən çox, ən peşəkarlar, ən yaxşılar bu sahə üzrə ixtisaslaşmalıdır. Konfliktlə, söhbət gəlib müharibədən yazmaqdan da gedmir. Qarabağ mövzusu, digər mövzular. Azərbaycanda nə qədər adam var ki, Qarabağ, nə qədər jurnalist var ki, Qarabağ mövzusunu daim gündəmdə saxlayıb, daim yazıb. Yəni bir çoxlar üçün Qarabağ mövzusu gündəlikdir də, yəni informasiya olmayanda götürüb hansısa politoloqa zəng edib Qarabağla bağlı açıqlama alıblar da, yəni faktiki budur da. Bunun araşdırması var idi. Məsələn, mən uzun illərdir ki, birinci Qarabağ müharibəsi dövründəki o döyüşlərə yazmaqla, araşdırmaqla keçib. Onlar tapmışam, bir neçə dənə döyüşü araşdırıb tam bir komplekt vəziyyətə salmışam. Yəni istənilən bir vaxtda kitab çıxartmaqdırlar hətta, yəni o dərəcədə, detalına qədər gedib işləmişik. Amma yəni yox idi, say məsələsində çox azlıq idi. Məsələn, bizim hər redaksiya çalışırdı öz reportyorunu göndərsin və yaxud da ki, TV-lər də göndərməyə başlamışdı. Düzdür, yaxşı işləyənlər də var idi. Məsələn, mən gözümün şahidi olduğum, faktiki olaraq həqiqətən də işləyən uşaqlar da gördüm. Amma oradan şov çıxardanlar da gördüm. Məsələn, bir dəfə Tərtərdə gəlirəm, Sarcalı kəndi var, nisbətən o mərmələrin az düşdüyü yerlərdən biridir. Orada körpü var, körpün yaxın, çayın içərisində. Bəzi jurnalistlər var, girib orada əylə-əylə hərəkət eləyir, güya mərmi düşür. Cəmat da baxıb yuxarıdan, Tərtərdə belə bir şey var idi. Körpün üstünə çıxıb cəmat əlin qoyub alınan, yəni sən müharibəyə baxırdın. Bab, gülürlər. Belə bir şeylərə gedənlər də oldu. Məsələn, mənim telefonumda şəxsən cəmi 3 dənə ya da 4 dənə, o 44 gün ərzində şəkilim ola ya olmaya. Onda ki, ikisini başqaları çəkib, birini də ki, elə bir yerdə olmuşuq ki, məsələn, deyib ki, ya burada şəkil çəkdirir, onsa da ya öləcəyik, ya qalacaq da, yəni elə bir görür. Məsələn, belə bir şeylər olub. İkinci bir məsələ var idi. Location məsələləri, digər məsələlər var idi ortalıqda. Mən şəkili paylaşacamsa əgər, o şəkil mənim üçün... Doğrudan o məsələlərini bir aydınlıq gətirək, şəkili paylaşanda location paylaşılam, o ümumiyyətlə mənim üçün hələ də qaranlıq qalır. Mən əslinə qalsa bunu qəbul eləmirəm. Yəni, bu location məsələsindən bu dəqiqliyi mən qəbul eləmirəm. Niyə görə qəbul eləmirəm? Çünki ermənilərin Dağlıq Qarabağın, ümumiyyətlə, Qarabağın, ümumiyyətlə, o istiqamətdə ki, ən yaxşı yerləri, ən yaxşı mövqələri ermənilər zatən onlardaydı. Hündürü yollardaydı. Kameraları da bir qədər qaldırandan sonra bütün hər bir şey ovuzların içərisindəydi. Yəni, onlar üçün, erməni ordusu üçün və yaxud da ki, bizim hansısa bir şəkilin location-ı o qədər də önəmli sayılmamalıdır. Yəni, faktiki olaraq adamlar oradaydı. Və yaxud da ki, deyəcəm, 2017-ci ilin cəsusluq qalma-qalı var. Doğru mu? Nə qədər adamların erməni kəşfiyyatına işlədiyi deyildi, nə bilim, tutulanlar, həbslər falanlar düzdür.
bu kadar adam çıkıp ortalığa necə? Yani buraların hamısının şəklini çekip göndermeyip mi onlara bu günə qədər? Yani böyle meseleler var ki, mənə göre çok bürokratik engeller sayılır da bunlar. Yani normalde bu dəqiqə bizim kameralar o kadar da, yani ne kadar çoxdur, ne kadar azdır bu mövzu deyil məncə. Yani oturup tənqid edilecek mövzu deyil, ama həqiqətən də başka, tamam fərqliydi. Ama Ermənistanın, yani Erməni ordusunun o istiqamətdəki kameraları mükemmel işləyirdi. Bunu özümüz də görmüşük, sosial şəbəkədə onların xüsusi xidmət orqanı keçmiş nümayəndələr, videolar paylaşıblar ki, minye çevirə qədər göstərirlər yani. Burada məsələ buydu, amma dövlət bir qayda qoyub, dövlət bir qərar veribsə ki, məsələn, şəkil paylaşanlar olan blokasyon olacaq, nə, eyvallah, buna bir şey demeye. Amma məsələn, mən onu, mən nəyi fikirləşirdim, məsələn, mən müharibə görmüş, müharibə uşağıyıq da, açıq, yəni, məsələn, müharibə uşaqlıqdan elə müharibənin içərisində büyümüşük. Və daha sonra istər aprel döyüşləri olsun, istər sən o birinci Qarabağ müharibəsinin uşaqlıqda göy yaşamısan? Bəli, bəli, bəli. Biz 3 dəfə qaçdıq. Neçə yaşın var idi onda? 5-6 yaşında. Yəni biz 90 92 93 bizim Ağdamın özündən sənsən? Yox, Ağdam Yusufçanlı kəndindənəm. Çox maraqlıdır ki, bizim kənd Ağdam digər bölgələrə baxmış 2-3 dəfə çıxıb belə deyək də, erməni bir neçə dəfə girib çıxıb bizim kəndə. Başa düşdüm ki, əsən, o xatirələr hamısı öldü. O vəziyyətə gələcək heç bir kənd yoxdur. Yəni, kənd darmadağın olur. Kəndin içərisindən iki val keçir, yollar tamam dəyişdirilib. Müharibə dövründə ən çox sevindirən xəbər, dostlarım mənə zəng elədi ki, Hadrutu almış. Bunlar hamısı ölümün gözünün qabağına alıb gedən uşaqlar idi. Buna ilk yaxınlaşanda mənə deyir ki, yox, biz axı hücuma hazırlaşırdıq, mən niyə yaralandım? Da, bu adam demir, mən ayağımı sarıb, yaxud da ki, öləcəm mi, ölməyəcəm mi? O səngərdə olanda, o əskərin yanında olanda görəndə, baxırsan ki, müharibə tamam başqa bir şeydir.